Ben ne diye bilirim? Benim için biraz çetindir danışmak. Söz danışmak. Bu türlü sözü danışabilirim. Çünkü buna her bir şehide Allah rahmet eylesin şehitlerimize, gazilerimize Allah'tan şefa dileyelim, can sağlığı. Benim məsudumla bir yerdə hərbi döyüşdə olan Müziyev Teymur mənim balam gəl qad olalım, gəl başıma dönərim sənə, gəl sən də inşallah. Allah bütün şəhidlərimizi rəhmət eləsin, mənim qardaşım məsud onun içində. Allah onların ruhlarını şad eləsin. Allah'ım sana da sabır versin, kızım ben de sana olduğum kimi yalandıram her zaman. Allah bütün şehitlerimizi rahmet eylesin. Bağın atan, sen gururla da fakrına ki böyle bir evlat büyütmüşsün. Bu özünün atasından, anasından, canından, babasından, kardeşinden geçen bir evlat büyütmüşsün. O hamdan çok vətənini sevdi ve Qarabağında gedən döyüşlərə atıldı. 18 yaşında şahid oldu. Düzdür, bunu demeye bizim için asandı, şahid olur. Ama biz insanlar, biz Azerbaycan halkı ne kadar dururuz, ne kadar yaşayır Azerbaycan devleti, bu şahidler unutulmayacak. Hazır ata, sen gururlu dayan. Başıca gel. Sen bizim fakrimizsin. Sen bizim şahidimiz atasın. Sağ ol.
Gel mübariz, şöhret. Gelin. Evvela şehit ataları, Çamak'tan birisi şehit atası gelir. Şehidimizin harbi yoldaşları, din hissede hizmet edenlerdir. Ben burada toplananlara minnettarı veririm, şehide böyle kıymet verdiğine göre. Bizim Çamak'ta tedbirler, belki Azerbaycan'da en çok geçirilen rayon Çamak'ıdır. Onu demek istiyorum ki, şehide üç tür kıymet verilir. Allah'ın kıymeti, halkın kıymeti, devletin kıymeti. Allah öyle kıymet verdi ki, balamız en âli rütbe, benim de onun şehit, zabit, kardeştendir. Defelerle biz zulüm minnettarım ona göre. Bugün buraya gelmeyi özüme bozdu. Şehit en âli rütbedir. Halkın kıymeti bak budur. Bütün ehali iştirak edilir. Allah sizden razı olsun. Devletin kıymeti ise, yani devlet şehitler bize parklar açır, müze açır. Valideynler kulaklar çıkır. Devlet teltif edilir. Hatta bir neçen gününden kabak ancak şehitlerden örtü şehitlerin teltif olunması hakkında prezidentin fermanıyla 801 şehitimiz ordu ve medallarına layık oldu. Dünen ben kaderler paylaşımına bakıram. Şehit ataları, anaları için içtimai nəqliyyat pulsuz olacak. Ve diğer böyle tedbirler kesilecek. Bu devletin qayıtısı. Ben bir daha öz adımdan Çamağı şehitleri, valideynler, şehitlerinin valideynleri adından Fazıl kardeşime teselli verir. Yani teselli. Bizim uşaqlarımız ölmür. Şehit ölmür. Ne kadar şehitlere böyle kıymet verilirse demek ki yaşayır. Vaxt olacak, bizi kimi insanlar dünyası değişende belki de hiç kim tanımazlar. Ancak gelecek bizim uşaqlarımız ders işlerde, kinolarda bizim şehitleri görecek. Ben yine deyirəm ki, 3000 şehit bizim hamımızın balasıdır. Onlara kıymet vermek en büyük kıymet budur ki, atalarına, analarına kıymet verir. Milli Meclis'e şəxsən mən müraciət eləmişdim ki, şehit analarından ötürü xüsusi nişan tərtib olunsun, bilinsin ki, bu şehit anası. İnşallah olacaq. Bəzi bizim, məni kimi başqa valideynlərin müraciətləri əsasında tədbirlər görülür. Şehidler bizim yüreğimizde yaşayır, yaşayacak. Allah şehidlerimize rahmet eylesin. Süper. Bana burayı sıkıda göre bir yıl bundan önce bizim şehit babamızı defnedildiğinde böyle izin İslam'la halkımız, obamız, elimiz bizim derdimize şerik olur. Bu şehit təşbizindir. Bizim bütün Azərbaycanımda benim oğlumdan bir yerde qulluq edib şəhidimiz. Kardeşler bir yerde qulluq ediblər. Allah şəhidlerimizin şəhadətini qəbul eləsin. Ben bir şəhid valideyn olarak bütün şəhid valideynlərinə səbir diləyirəm. Ağırdır, ağır da olsa şərafətdir. Ölüm haqdır. Geçdirsən beləcə. Vətən uğrunda, xalqımızın, anamızın, bacımızın uğrunda, torpağımızın uğrunda, dövlətimizin uğrunda şəhid olmaq, bunu xalq bəyəndirməlidir. Necə ki, dəyəndirilir, baxır, hörmət edirlər, başda alı baş komandan olmaqla. Biz də müharibə veteranıyıq, birinci müharibə veteranı, Qarabağ müharibəsində buluşmuşuq. Bizə şəhadət qəbul olmayıb, şəhadət qismət olmayıb, paralarımıza qismət olub, şükür Allah'ın məsələtinə. Mən Fazil kişiyə səbr edirəm, bütün şəhid valideynlərinə, bütün 3000 şəhidə. Vətənimiz, elimiz uğrunda bizim balalarımız şəhid olub. Bizimlə üstümüzə düşən qazilərimizə, şəhidlərimizə hörmətlə yanaşmaq. Necə ki, Allah katında şəhidlər ən böyük zirvədədir. Xalqımızla, cəmaatımızla şəhidlərimizi ən yüksəkdə tutmalıdır. Nə diləyərəm? Balalar üzü, evlatlar üzü, vətənpərvər böyüdüməyi.
bu torpağımızı, Azərbaycan ölkəsini gururla gələcəyə aparmaq, nə qədər bizim üçləyli bayrağımız göydə dalanacaq, bizim barlarımızda o vaxta kimi yaşayacaq. Bu da bizim yerdə qalan ölkəmizin, cəmatımızın üstünə düşür. Fazıl müəllimimiz də Allah səbir versin. Allah bütün cəmatdan, elimizdən, obamızdan razı olsun. Mən də Fazilin adından hamınıza çox sağ ol deyirəm. Əziyyət çəkib gəlmiş hamımızla. Fazil qardaş, özümüz elə özümüzə dəstək olacaq. Cəmatımız da sağ olsun. Allah hamımıza kömək olsun. Bir də bizim 92-93'de olan şəhid qardaşlarımızı da yadırdan çıxartmayın. Bizim mənim də orada döyüş yoldaşlarım olur. Allah onları da rəhmət eləsin. Yəni bu köhnə təzəsi yoxdur. Hamısı vətən uğrunda, hamısı cavan uşaqların, qızımızın, gəlinimizin uğrunda gedib. Allah indi səbir versin bütün şəhid atalarına. Sağ olsun Şamaxıdan gələn qardaşlarımız elə bütün məclisimizə gəlir. İnşallah Allah bizə də qismət eləsin, bizə gələr onları. Şəhidləri ziyarət eləyək. Allah köməkiniz olsun. Hər şəhid salamlayıram və bütün Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah rəhmət eləsin. Şəhid valideynlərinə də Allahdan səbir diləyirəm. Xüsusən də şəhid analarına. Allah onlara səbir versin. Hazır qardaş, Allah səbir versin. Mən də sizə tanıdığım qardaşım, mənim də ürəyim ağrıdır. Salamlayıram bütün tədbir iştirakçıların. Mən də Şamaxdan gəlmişəm. Heydərov Sabirin atasıyam. Evladım 052-də söz təyinatlarda xidmət edib. Elin o başı bu başı olmaz. Bizim şəhid balalarımız bilirsiniz ki, qəhrəmancasına torpaqlarımız uğrunda şəhid oldular. Allah onların şəhadətini qəbul eləsin. Onlar bizim tək, bizim evladlarımız deyil, onlar xalqın evladları oldular. Xalqın da boynuna düşən yük odur ki, onların həmişə hörmətini saxlasınlar. Şəhidlər nə vaxt ölür? Şəhidlər ziyarət olunmayanda, onlar yada düşməyanda ölürlər. Xalqımız maşallah qürurlu xalqımız var. Şərəfli xalqımız var, xalqımız dünyanın bir nömrəli xalqıdır. Qəhrəman xalqıq, həqiqətən də bizə qəhrəmanlar lazımdır. Hər kəs də bir qardaş kimi tövsiyə edirəm ki, hər bir öz balalarınızı qəhrəman kimi yetişdirin. Bu devləti ayaqda saxlayan bizim qəhrəman balalarımızdır, xalq qəhrəmanları ilə tanınırlar. O cümlədən də bizim Fazil qardaşımızın balası, bilirsiniz ki, qəhrəmancasına, xalqdan ötürü canından keçdi. Allah onun şəhadətini qəbul eləsin. Mən Fazil qardaşıma Allahdan səbir diləyirəm. Onun ailəsinə, onun yaxınlarına, ulu cəmaatının balası oldu. Fazil qardaşımızın balası. Allah hər bir özün səbrini versin. Allah bütün şəhidlərimizin şəhadətini qəbul eləsin. Bütün qazilərimizə şəfa versin. Allah onlardan razı olsun. Ali baş komandamızın yumruğu dəmir yumruğu ətrafında birləşdi xalqımız. Xalqımız da həqiqətən döyüşlər gedərkən də ayaqda durdular. Həqiqətən də çox qürurlandıq bizdə. Çünki bizim evladlarımız orada idi, biz arxada idi. Biz xalqımızın necə qürurlu, necə şərəfli olduğunu gördük. Allah xalqımıza bərəkət versin. Allah xalqımızdan razı olsun. Çox sağ olun, hər birinizə. Allahdan xeyirli ömür arzulayıram. Balalarınıza Allahdan xeyirli ömür arzulayıram. Allah Fazil qardaşıma səbir versin. Allah şəhadətini qəbul eləsin balalarınızın. Hər bir dərin yarası, gözləri yaşarlar, şəhid anası. Gözler.
şehid anası. Allah bütün şehitlerimize rahmet eylesin. Sen can verdiğini takmayın mı? Gel ama
əməkdaşlarını salamlayıram və bu ağır gündə, bu ağır vəziyyətdə, yəni ki, şəhidin anım günündə onların ruhunu oxşayan belə bir tədbirin keçirilməsi və Məsudun ildönümü ilə bağlı şəhid atasına başsağlığı verirəm. Ruhları qarşısında baş əyirik və onların hamısına öz ehtiramımızı bildiririk. Şəhidlər ölməzdir. Bu bir mənalı şəkildə Azərbaycan xalqı üçün qəbul olunmuş bir şeydir və ona görə də biz bu tədbirlərin keçirilməsi ilə bağlı onların ruhların öz xalqımızın, öz cəmaatımızın qəlbində yaşatmaq əzmindir. Bilmək lazımdır, belədir, şəhidlər cənnət məkanlıdırlar. Bunu bizim imamlarımız, peyğəmbərimiz deyib. Amma bundan əlavə Azərbaycan xalqının bu yiğid oğulları vətən uğrunda döyüşə gedəndə, torpaqlarımızın azadlığı uğrunda döyüşəndə onların qarşısında üç əsas şərt dayanır. Onların amalı bundan ibarət olub. Ya vətən torpaqları düşmən tapdağından azad olmalıdır, ya onlar şəhidlik zirvəsinə uzanmalıdırlar, ya da qazi olub vətənə dönməlidirlər. Azərbaycan xalqının yiğid oğulları, o cümlədən bizim həmyerlilərimiz və bugünkü şəhidimizin ildönümü qeyd edirik Məsud balamızla, həmin o şəhidlik zirvəsinə yolan üç yoldan birinin yolçusu olur. Allah bütün şəhidlərimizə rəhmət eləsin və biz onların qarşısında baş əyirik ehtiramla, ələl xüsusilə bütün şəhid analarının. Sağ olun. Buyursun uşaqlar Rəhman bəy. Buyur bax. Döyüş sona çatdı, axır nəhayət. Qayıdıb evinə Məsud gələndə, gördü ki evimizdə onda dəhşət. Qayıtdı tabutda, o ağ kəfəndə. Evin tək övladı, itirdin ata. Sən bu ağır yükü daşıdın necə? Tabutun çiyninə götürən ata, Məsuddan sonra sən yaşadın necə? Düşmən gülləsinə tuş gəldisinə, düşmən gülləsindən sağalmır yaram. İstədim anamın üzünü görəm, sağaltmır nə təbib, nə olmam. Anam, çıxarmayaq gərək qalasını yaddan. Qalası toy nişansız köçdü dünyadan. Həsrət qaldı o bir ana kəlməsinə, bir də çalınan bağzalı səsinə. Yaralandım, su istədim, verən yox. Hər tərəfi dağlar tutub, görən yox. Çarəsizəm, qardaş düşüb yadıma. Bir qurtum sol qardaş, yetiş dadıma. Yada düşür Məsud elvan şöhrətin, el obada çalınanda vaxalı. Qoy gedilər candan keçdi vətənsin, tarixin qan yaddaşında qalmalı. Ağrıtdı yaralı düşmən gülləsi, sonunda cənnətin qoxusu gəldi. Hissettim cənnətdən gələn o sözü, ağamla söhbətin qoxusu gəldi. Kəfənim bürünüm anam, al qana, gözünü yığ yoldan gəlmişəm ana. Mənə söhbət etmə toydan nişandan, vətən üçün keçdim mən şirin candan. Vətən üçün candan keçdi qalası, oturmamış hələ beylik taxtına. Nə bilsin qalası taxtından əvvəl, şəhidlik yazılıbmış onun bağrına. Allah bütün şəhidlərimizə rəhmət eləsin.
sen bu acı derde. Ana görmedi oğlunu bir de. Ne olur ağlama şehit anası. İrmene adında kalmadı beşer. Oğlu Karabağ'da çalındı zefer. Oğlundan danışır hanım bu sefer. Dağlar ağlama şehit anası. Öz oğlundan doymamsan herese. Çeşkay'da bir gün onu göresen. Mert oğlunu ellerinden öpesen. Dağlar ağlama.